Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Yanvar ayın 20-sində qar aram-aram yağdı. Bəzən intensiv, bəzən qar yağışı səngidi. İndi də tək-tək qar düşür. Gecəni araya salsa, səhərə qədər yağsa, bir xeyli yağacaq. Sabah da hələ qar yağıntısı proqnozlaşdırılıb, 2-3 günün müddətində yanvar ayının planını dolduracaq. Hər tərəf bəmbəyaz örtüyə büründü. İnsanın da ovqatını yaxşılaşdırır. Biraz yem ehtiyatı tükənəcək, ancaq az-az versək. Onu da sovuşdurarıq. Ancaq qar az yağsa, su ehtiyatı azalacaq, su kasatlaşacaq. İndi nə qədər çox qar yağsa, həm torpağı qoruyur, torpağın yorğanıdır. Həm də yaza su ehtiyatı. Ayhan da bugün Aresinə Marsı açıb, gəzintiyə çıxadıb. 4-5 gündür gəzmirlər. Ayhan geç gəlsin qarşıya. Bugün 8 ay olurlar. Ən böyük itin ölçüsü 75-80 cm-dir. 60 cm geçib bunların boyu, səkiləri də Aresinki 40 kilodan çox olar. Mars da ona yaxınlaşar. Biraz hava soyuqdur. İtlər sınıxıb, ancaq kök olmalarının elə də əhəmiyyəti yoxdur. Sağlam olsunlar. Səfərdən geçdilər Zəbicilin həyətinə. Orada Zəbinin bir domiki var. İt üçün düzəltdirib. 2-3 aylıq bir küçük var, orada yaşayır. Əniklər də onun iyini alıblar, keçdilər həyətə. Ayhan sağır gəlsinlər, onlar hörməsizliyə eləyirlər bizim videomuzu. Ares getdi çıxdı. Sağır gəlsinlər. Mars. Axşam tərəfi hava da soyudu. Bu qarın yaxşı soyuq olacaq. Hava haqqında məlumatı izləyirik. 19-unda 20-sində aşağı temperatur proqnozlaşdırılmışdı. Hələ mənfi 16 dərəcə, mənfi 9-a qədər düşəcəyi qeyd olunur. Qorumaq lazımdır, sular donmasın. Kətdə çox su donub. 1-2 gün hava isti oldu, bəzi sular açıldı gəldi. Bizim məhəlləmizdə 2 su var, qalan sular donub. Bugün artıq 3-cü videodur çəkirəm. O balına dönüşüb məndə. İstərdim gələ insanlardan videolar çəkeyim, qarşılıqlı söhbətlər eləyək. Ancaq cəsarət eləyib kamera qarşına keçəcək bir insan yox. Mən də elə əvvəl kamera arxasından danışmağa çətinlik çəkirdim. Bəlkə deyirdim ki, kimin üçünsə maraqlı deyil, ancaq son zamanlarda görürəm ki, mənim kimi düşünən minlərlə insan var. Təbiəti sevən, kənd həyatını dolu-dolu yaşamaq istəyən insanlar videolarımızı izləyib bəyənirlər. Bəzən gecə yarı videomuz yüklənir, gecə saat 4-də baxıram ki, yenə bəyənmələr, baxışlar gəlib. Daimi izləyicilərimizdən Hacdar Əhmədov, Bəhlul Danəndə, Mehrad Cəfərov, daha neçələri var ki, onlar bütün videolarımıza yorumlar yazırlar. Bəzən də video çəkməkdən, həvəsdən düşəndə, o yorumları oxuyanda daha da çox videolar çəkmək istəyirəm. Ayhan orada küçüğün iyini alıblar. Xıdmani bir evləri var.
evi var diye bir tane çizikdi orada. Biz de gerek ona benzer bir tanesini dikək. Yazda kərpiş kəsirik. Çi kərpişdən bir ev. İki pəncərə, bir qapı. Ayhan. Yaxşı planlardır. İki yataq. Yayda bir kondisioner. Televizor. Geç çağıracaqsınlar bura. Alex, Mars. Tövlədən çıxartdığımız peyni gətirib bağda bir yerə kom tökürük. Qar çox olanda arabanı gətirmək çətin olur. Qarı yarmaq olmur. Hələ 1-2 gün yağıb, sonra qar donanda heç hərəkət eləmir araba. İndi arabanı daşıyırıq. Vaxt var idi. Səbətə doldurub alardıq kürəyimizə. Gətirib ən uzun nöqtədən başlayıb. Peynləri boşalda gəlirdik. Yaza qədər bağın hamısı peynlənmiş olurdu. Ayhan, sən səbəti görmədin. Gücün çatmazdı. Dirəyə asırdıq. İnəklərin peynini yığardıq. Kürəyimizi dayayıb bir təkan vurardıq. Qarmaqdan çıxırdı. Sonra gətirirdik. Qaç, qaçın, canavarlar, qaçın. Hər dəfə bir təkan vururlar yanımdan keçdikcə. Ares tayoyur. Havadan da ya, küləkdən də nədirsə, hərdən telefon yaxşı fokuslaya bilmir. Görüntüdə bulanıqlıq yaranır. Ayhanına görə də sağır gəlsinlər yaxına. Kəskin hərəkət eləməyim. Onda heç fokuslaya bilmir. Bugün əliklər 8 aylıq oldular. Bir yaşlarına görə nə boyda olacaqlar. Bozlar istəyir, Aleysə girişsin, ancaq ağzı yerləşmir. Peysəri yerləşmir ona, ağzına. Ölçüləri uyğun gəlmir. Kətdə olan əkəklərdən belə böyük olubdur Aleysinə Mars. Yaş yarıma qədər böyüdükləri nəzər alsaq, hələ böyümələri qarşıdadır. Axşamın soyuğu gəlir. Hava istindi deyib tövlənin pəncərəsinin bacasını açmışıq. Onları bağlamaq lazımdır. İnəklərə soyuq olmasın. Sağ olun, hörmətli izləyicilər. Uzun video çəkə bilərdim. Gecə səhərə qədər Wi-Fi-miz bekardı, video yüklənərdi. Ancaq videonun körlənməsindən qorxuram.
Erdem fokusu bozulur. Ayhan videonun sonunu hemşe sen sonlandırdın ha. Sağ ol. Bir daha şey diyorlar da çekeceğim.